Saç tökülməsi ilə bağlı növbəti pasientimiz bizə müraciət etdi. Müayinə zamanı androgenetik alopetiya olduğu aşkarlandı. Planlaması edildi. Saç həkimində istifadə ediləcək saç kökləri əndisə nahiyəsindən götürülərək öncədən planlaşdırılmış sahəyə əkildi. Saç həkimi tam ağrısız, ən müasir safir üsulu mikrofuya metodu ilə həyata keçirilir. Saç həkimi bu sahədə ixtisaslaşmış həkim dermatolog Dr. Araz Əmirov tərəfindən icra edilir. Gördüyünüz nəticə 10 gün sonraki nəticədir. Siz də kompleksinizdən bir dəfəlik azad olmaq istəyirsinizsə, buyurub bizə müraciət edə bilərsiniz.